Hey bro, kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutma. Gəl, abilə mayor verəcəklər sağa, gəl bilə sağa 500 min NC verəcəklər. Nə bilə, sənin bu oyunun içini bu nə oyundu bilə? Mən bana aşağıda 3-3-4-5. Görürsən onu. Sümüyə bilə, 200 NC veriblər, nə qarım mən bunu? 200 dənə, 200 min dənə. 200 200 min. 200 min belə. Qızı onun üçün alasın, avtomata, full oyuncu yığasın özünə. Bax, 7 günlük, ha yox, yaxşıdır. Mən yaxşı bir slot. Gülmə, dənə bilə, birinci dəvə də oynayıram. Nə gülsən bilə? Hələ bu bax, nə bax sən, həm abilə? Tapancana bax, bilə. Ağzın sən. Ay bilə. Nədənə kirək? Mən nə götürüm, hansı sulaqdan alım yaxşısından? Markete gir, markete. Marketdə. Girdin mi? Aha. O, çeytakobo. Orada belə deyim. Çeytakobo, çeytak. Götürə, bundan götürə. Ay, barit var, çeytak nədə, alma. Ay, barit var, çeytak nədə? Hani barit? Barit var oyunda, gişdən mi? Aa, Range Master, şuax vaxtı bundan oynuyordum, niyə? Ay, barit var. Hani barit? Qalq yuxarı biraz onu. Biraz yuxarı çeytak gördün, niyə? Bu baritdən deyilmiş. Gördüm barit. Bunda 100 vurur, bunda şey ibarətdir bilet, ibarət alam. Hani 30 günlük, 7 günlük, 7 günlük bilet, pulum qalmadı. Ki yeri elə engin qalsın. Aldın 30 günlük. Yox, bilet. Həmən kullanacaq mısın? Əlbət bilet, kullanacağım bilet. Şey, qulaq as, yaxşı, bunu bildin. Qəşək o birisi silahlardan dəngə. Bu bir surat. Yuxarı qalx, yuxarı. Qalxdım, yuxarı qalxmır daha. A3 S, 10 tap. A3 S. Alkun vidini bilsən nədir? Məzələn sən, Cobra es. Ümumiyyətlə, bir dənə alk götür özünə 7 günlük. Burada. Ya da götürmə. Sandıqda var o. Araq sandıqda alkun olmalıdır sənin. Araq götür, sox götür. Gəyə. O, qoşa tapanca, qoşa tapanca. Bıra, qoşa tapanca. Qoşa tapanca. Ay bələ, bu nə fərq var arasında, ikisi də bələ teyni də. Nə oldu? Dayan görüm, qoşa tapan çayam bələ. Evet bələ, həmən kulla, aaa, qızıl. Qızıl tapança. Ekipmana gir, ekipman. 2 dəqiqə ekipman. Burada maraqlı camaat doğramaq üçün. Gildi oyunçunu yığmaq. Naruto 7 günlük Naruto olacaq. Gözlə. Əl bombası. Bombadan nə var? Bombadan belə maraqlı. Oh, top. top aldıq, top. O sən də güclü şeydir. Sən çox güclü şeydir. Bilirəm, adama bəyəndi onu söyləyir. Özəl silahdan can götür bir dənə, can. Bən, karakterlərdən nə yer? Dinozavrdan oynaya bilərəm. Ə, dinozavr, kişdəm dinozavr xəstəsən hə? Qızdırman qalxdı deyəsən. Dinozavr hə? Karakter dedim, sən nə götür? Nə götür? Qalanda çıxan ilk oyuncu var ya, ilk iki oyuncu. Ajan Q. Hə, bir də Casus Rika. Casus Rika. O, bak, qıza var. Götür at. Açdım gör. Oy, bu lə. Çön sənə mi bu tərəfə? No. Sinənə baxım, çön bu tərəfə. Baxın. Dayan. Götürdün mü oyuncuları? Dayan, sonra. Sonra bildim, sonra kafaya nə götürüm? Kafaya gəl, kafa. Kafa nədir? Kafa, hə. Bilməmişdin? Yox, kafanı bilmirəm bax, kafa nədir? Kafadana maska. Türk dilində bilmirəm, Azərbaycan dilində, yaxşı sarafət əli. Hə, nə götürüm? Oradan bir sənə götürüm, klon maskası. Burada bə, gücləndirilmiş nə bilim nəsi? Ən aşağı çəyə, ən aşağı. Gücləndirilmiş set var, bu nə setdir? Onu götürmə, ən aşağı çəyə, ən aşağı. Hə. İndi klon maskası hansı ona oxşuyur? Yoxdur klon maskası. Pierrot maskası nədir? Xəstə, klon deyil o. Nə? Yoxsə paleo klondur. Hanı? Panda var, panda götürün. Kafalarda... Panda nədir? Hə, Pierrot, hə, pidi p*** diyor, Görmədi, klon maskası. O yaxşı deyil, nə qoyabirsindən götürün.
Kişisel mi? Yani ulduzuna bak, hep 4 plüstü. Panda 3'tü. E panda ne diyorum? Hep pandan demiyorum. Başka. Babadan yıldız maskesi var. Belki ondan götürün. O kadar pulun var ya senin. Yaxşı. Sonra ne götürün? Silaha keş silaha. Yox, dayan. Burada kuponlar zar var. Bunları açıram, görürüm nədir bu. Çözdü. Deyim də nə götür onları. Hızlı silah dəyişmə. 100% götür onu. Götdü, blə. Hızlı şarjör dəyişdir. Ay, elə özüm özüm hacker hiss edirəm. Klan adı dəyişdir. Aha, 100%. Klan adı dəyişdirmə götürür. Yox, lazım deyil. Yox, kişdəm nəyinə lazımdır? Mega 10 HP. Mega 10 HP, blə. Tapdı. Götürdüm. Plus 20 savunma alır. Mermi sayısı artışı. Bu da bu. Ha, bu da bu. Aha. Gözəl. Mermi sayısı artışı götürdüm belə. Bir de en aşağı çək, en aşağı. Ha, qalibiyyə, mağlubiyyə, sıfır ama. Çikolata. Yox. Zırh delici. Zırh delici mermi. Bu nədir ki? Tapdı. Ha, tutdum. Güçdən güclə vuranda daha güclü vurasın. Nə babat izahıydı. Ha. İndi silahlara qayt. Qayıtdım. Ya sunkana gir, sunkana ən birinci. Sunkana gir. Ah, baban qurban. Yox, bir günlük bəsdir. Girdin sunkaya. Bəsdir, bir dəfən girəcəm. Ha, sunkana girdin, evet, sunkana. Tamam. Ay, sunkaya gir. Hadi 2 dəqiqə gözdə alış-veriş edirəm. Orada Alkaç Azər var da sunkanda. Alk var. Azərbaycan seti. Az. Gözdə bilə, Chris xoş deyirəm. Amma halbuki oynaya bilmirəm. 30 gün nədir belə? Yaxşı, 30 günlük götür. Bir həftəlik də var onun. Yoxdur. Mən xoşladığımdan yoxdur. Var. Mən xoşladığımdan yoxdur. Gücdür, hamısı eyni gücdədir. Mənə nə qozma, mən rəhlərini istəyirəm. Bu nə də? Hansı götür? Götürmə bunda. Da, deməli. Bu arada bilə, təqdim eləmədi, bilə, yarım saat yox, 10 dəqiqədə oynayırıq. Təqdim eləməmişik. Salam dostlar, Trigində Gaming kanalına xoş gəlmişsiniz. Mən belə TT ilə oynayıram, gördünüz, ekrandakı TT deyə bilir, görmüsünüz TT-ni çünki. Və budur, TT buradadır, necəsiz dostlar? Keçən dəfə Minecraft oynayanda demişdim ki, mən belə Minecraft oynamıram, zəhləm gedir, amma çəkdik. İndi bu dəfə ikinci ən zəhləm getdiyim oyun, ikinci ən zəhləm getdiyim oyun hansıdır TT? Point Blank. Girdiros MMO FPS oyun. Və opcim, Project Azərbaycandır bu. Mən bilmirəm nədir. Bunu TT mavirədir. Point də axırıncı dəfə bundan əvvəl. Bundan əvvəl 7 il. Birinci səfər Point yaradılanda girişdi. Təxmin 7 il. 7 il olar da, yoxsa yox, 7 il olmaz. Tepsemin Rus Point'ində bir dənə oyuncusu var. Təhdik oyuncularındandır ki, Şahid Emblemasıdır, daşıyır. Şahid Emblemasıdır demək ki, yəni oyun yaradılanın bu ilə bu oyuncusu var. Təxmin elə bir şeydir, hə. Ya, vabşam, heç şey eləmişəm, heç girməmişəm akkaunta. Lap, bu nə də, alacaq karanlıq sot nədir? Ey, Alko baxsa, alacaq karanlıq. Vabşam, dayan, gözlə görüm, başa düşmədim. Bu belə balaca, bax, bilsəm niyə, bilsəm mənə nə məntiqsiz gəlir. Bax, özüm fikirləş, bir dənə arıq qızdır, əlində iki dənə tapancanı rahat qaldırır, rahat da güllə atır. Hələ plus takı... Elə bu? Plus, bu lə fizika yoxdur bu oyunda. Sən məntiqsiz gələn ən böyük şey bilsən nə olmalı? Nə? Onun başlayan kimi sən niyə o qədər incə pul verdi, pulsuz? O heç. Bu sırf ona görə... Məhz ona görə oynayası oldum bu oyunu. Deyəm, pasif nədir? Pasif özünsən ki... Aktiv elə. Söçsünmə. O söz özünə ziyandı. Cildədə sən Cildəcə... Baba, gönək şey, Azərbaycan bayrağından. Vopçum, biz nə qarırıq? Hə, vopçum, mən nəsə deyəsiydim. Hə, vopçum, bu oyunu oynayası deyildim, sadəcə TT... Sən açdın onu? Aha. TT mənə dedi ki, bu oyunu girirsən, yürüyürsən, qeydiyyət keçmirsən. Elə nəsə yazırsan ora girişə. Sağ bir dənə oyuncu verirlər. Nə səhv edin var? Bir mayor oyuncu verirlər sağa. Nə biləmi, 500 min incə verirlər sağa. Bu nə də? Cuma baxsana dedi. Başa düşmədim. Maskaları hələ taxmalıyam mən.
Taxılıbdır, görünmür qızım. Seçdiyi qızı başında görünmür, taxılıbdır. Hə? Ay şükür hə. Getdi. Babşa, mən tez öldürmə, dən indi özün başa düşsən. Aha, sonra verəcəm on top. Başla. Başla. Tamam, bu oyuncum qalmıyor. Ay homus kletti, kulona kalmus kletti. Ay bülə. Mən qovuydum, gələrsən. Qanadı bülə, heç nəyim yoxdur. Nətə yoxdur, gir mağazinə. Mağazinə indi almalıyam təzə. Ekipmana gir. Hani, nə ekipman? Mağazinin böyülü, marketin böyülü, ekipman. Dayan, başa çıkmadım. Başa çıkmadım. Aldıqlarım hamısı buradadır, amma mən lütləndim. Nətər olur elə? Gördün, kaçatlar mısınız? Encə neçədi nöcü? 200 minə yenə qalxdı. Nöcü neçədi? Nöcü nədir? Encə pulun, pulun. Pulum yaxşıdır. Ən orta... Oyun da... Neçədi? Gözlə, pul... Bu kimdir buradakılar? Həmən qızı seç görüm hə, kullanmaq istəyirəm, qızı kullanmaq istəyirəm, bunu da kullanmaq istəyirəm. Nə araq? Gözücəyim normal sunucu heç girəmirəm. Nə ola bir dənə şey atmasın. Cümü mod Rəşid Zad kimdir? Cümü oyunun qurucularını. Denən maaş şey versin. Gözdə. Nə xiyar? Xiyarı tələ münasib yerinə dənə mazvanya versin. Mən tutmadım. Cepəz bombalıq eləyim. Nə, ha, çəl görəm, o da qur, hə. Bombalıq eləyim. Haradasan? Elə görüm. Bombalıq eləyim. Elə görün, hə, desin eləyim. Hədə, hə, də elə görün. Gözdə, eləyirəm. Fay atomna, fay böyle. Buradan bura telefona zəncil. Ay, sən yolunu çərtin sənə. Ağım artdı. Sən öl. Nəfsə oldu. Gələz. Özüm öldüm, polisdəki görəb tamamladı. Nətər, əbi nətər görəfdi özünü öldürmək. Yazıb siyahı bir dəfə öl. Dənəm bu zibil oyunu nə? Oyun sanki sonra da nervlənirsə. Hanı sniperlər? Açmıyorsan yakın. Bla, bra oyundu. Hatta sen. Oyna mən sniperdan, poxunu ye. Seri katil. Ay, seri katil. Mal kimi. Mal. Mal kimi qalandırdım sen. Ha, böyle oynayamıram, ne böyle? Dari, septem, septem nədir? Point black mənim üçün deyil. Ya belə... Ay, bu nəsə tutdum ha? Haradasan? Mən oyun bilsəm, Warface olsa yenə dərd yarım. Oy, əsəbi! Neçənci dəfədən öldürdüm? Ay, gör nələr verdilər, əmə abilə. Oy, nətər elədi? Mən qaçım ya burda. Qaç, ə, burdan. Qaskın düşdü, ə. Nəylə öldürsən mən? Köbəyimi gördüm. Gəl yumruqlaşaq, hə? Ay, oğa girdi. Gəl yumruqlaşaq, gəl. Gəl. Ay, oğa girdi, oğa, oğa. Ağa kimdir? Buraların ən güclü oyuncusu. Lap yaxşı. Dinozavr deyiləm, hə, çox rahatlar. Kriptənin oyunlar və budur, əziz izləyicilər, mod. Mod nədir? Point Blank-də ən güclü oyuncudur. Yəni, oyunu bağlamış insan və yaxud da oyunun qurucularından biri gəlir. Yəni, bizim oyunumuzu...
burdan bura soxuş gəlsən, pointi bağlamaq olur, Elon paket. Hə. Ha, bu da gəldi, hə. Gələcəkdə özünü öldürəcək. Gəl, gəl, ağa, gəl. Gəl, öldürmür. Gəl, ağa, gəl, gəl, tetənin, a**, gəl. Sənə. Bir sənə pis oynayır o. Gəl, ağa, gəl, gəl. Gəl, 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 tetənin, a**, gəl. Mouse, o, mələk X7 var, e? 16 o təkərək kimi sürsə döşəkləri yoxdur mu? Sürüşmək. Var, o deyə nə pisdir, hə. O normalda olmalıdı, məndə yoxdur. Yiyilib gedib amız, xırt-xırt eləyirib, polda uçanda. Əsəbi! Məm! Əslində mə... Başım ağaya qatışı, verib əsəbəm. Ağa sağ olsun, hep bütün inansan qutar deyim mənim canımı. Sənin! İndi mən də sağ bir şey deyim, mən oynamayan adam oynaya bilməyən adam, babşam, bilmirəm, ağa bu videonu görsə çox sağ ol ağa, tetənəl görə. Beynimi çöndənməyim bulə. Pox deyirsən, hə, sən indən sonra nə beynin çörəcək, hə.